Bu cürə xırçıltılı, qaldıqca xırçıltısını itirməyən, ağızda ovulan, qatları tək-tək bilinən qoğal reseptini sizinlə paylaşıram. 1 çay qaşığı drojun üzərinə 1 çay qaşığı şəkər tozu, biraz süd əlavə edib aktivləşməsini gözləyirik. 12 stəkan una, 1 paket qabartma tozu, 1 çimdik duz əlavə edib qarışdırırıq. Ortasında dəlik açıb drojlu qarışımı əlavə edirəm. Üzərinə bərk qatıq 1 stəkandan 2 xörək qaşığı artıq 80 qram yağ, 2 ədəd yumurtanı bütöv, 2 ədəd yumurtanın ağını, ümumilikdə 4 yumurta əlavə edib yaxşıca xəmir yoğururam. Mayalanmış xəmiri yenidən xəmir yoğururam və yenidən xəmirimiz qabardıqdan sonra kündələrə ayırıb, kündələri də çox nazik yuxalar şəklində yayıram. Yuxaları nazik yaymaq mütləqdir. Aralarını yaxşıca yağlayıram. Mən 6 ədəd yuxanı üst-üstə yağladım. Hər birinin arasını da yağladım. 6 ədəd yuxanı üst-üstə qoymağımın səbəbi əslində çox qalın sevmədiyimiz üçün. Məncə bu ölçü kifayətdir. Siz istəsəniz 12 yuxadan edə bilərsiniz. Yağlanmış yuxaların 4 tərəfini səliqəli şəkildə kəsirəm ki, qoğallarım səliqəli alınsın. Həmin o 4 dənədən də 4 ədəd qoğal bu formada bükürəm və təxminən 15 dəqiqə gözlədirəm ki, rulet formasında olan kündələrim də gəlir. Qoz, fındıq, şəkər qarışımı ilə içərisini doldurub, soba listinə düzüb 15 dəqiqə gözlədirəm. Köpdükdən sonra üzərinə yumurta, çörək otu səpib 180 dərəcədə bişirirəm. Bu cürə gözəl, xırt-xırt, qaldıqca xırçıltısını itirməyən çox ləzzətli qoğalımız hazırdır. İzlədiyiniz üçün təşəkkür edirəm. Dadlı və ləzzətli reseptlər izləmədə qalın. Hələlik.